Yeşaya 58-ci fəsil. Düzgün oruc. Avazla çığırın, çəkinməyin. Səsinizi şeypur səsi kimi ucaldın. Xalqıma üsyankarlığını, Yaqub nəslinə günahlarını bildirin. Onlar hər gün məni axtarır. Mənim yolumu öyrənməkdən zövq alır. Sanki bu əməli salih, Allahının hökmündən ayrılmayan millətmiş. Onlar məndən düzgün hökmlər diləyirdi. Allaha yaxınlaşmaqdan zövq alırdı. Onlar belə deyir, oruç tutduğumuzu nə üçün görmürsən? Özümüzü aşağı tutanda sən niyə fikir vermirsən? Baxın, oruç tutduğunuz gün siz istədiyinizi eləyirsiniz. Bütün işçilərinizi sıxışdırırsınız. Baxın, orucunuzu savaşmayla, dava ilə, yumruqla, döyməklə keçirirsiniz. Səsinizi ucalara çatdırmaq üçün bugünkü kimi sizə oruç tutmaq olmaz. İstədiyim oruc, insanın özünü aşağı tutduğu gün belə olmalıydı mı? Bu, qamış kimi başınızı əyib, əyninizə çul giyib, kül üstündə oturmağınızdır mı? Buna mı oruc və Rəbbə məqbul olan gün deyirsiniz? Mənim istədiyim oruçsa, haqsızlığın bu xovlarını qırmaq, boyunduruğun iplərini açmaq, sıxıntı içində olanları azad eləmək, hər cür boyunduruğu məhv eləmək deyilmi? Yediyiniz çörəyi acla bölüşdürmək, yurdsuz kasıbları evinizə gətirmək deyilmi? Mənim istədiyim oruc bu deyilmi? Çılpaq görəndə geyindirmək, yaxınlarınızdan köməyinizi əsirgəməmək deyilmi? Onda nurunuz şəfək kimi saçacaq, tezliklə şəfa tapacaqsınız. Qarşınızda salehliyiniz gedəcək, Rəbbin izzəti sizə arxa olacaq. O vaxt Rəbbi köməyə çağıracaqsınız. Rəbb cavab verəcək. Fəryad eləyəcəksiniz, o sizə buradayam deyəcək. Əgər siz boyunduruğu, yəni başqalarına zülm eləməyinizi aranızdan rədd eləsəz, barmaq uzadıb şər sözlər söyləməyə yol verməsəz, can dildən acların qayğısına qalsaz, fəqirlərin ehtiyaclarını ödəsəz, nurunuz qaranlıqda parlayacaq. Qaranlığınız günorta işığı kimi nur saçacaq. Rəbb həmişə sizə yol göstərəcək. Quru torpaqlarda sizi doyuzduracaq, güc verəcək. Siz də sulanmış bağça kimi, suları heç vaxt əskilməyən bulaq kimi olacaqsınız. Sizdən törənənlər qədim dağıntıları tikəcək, nəsillərdən qalma təməllərin üstünü siz bərpa eləyəcəksiniz. Sizə xarabalıqları bərpa eləyənlər, cəmaatın yaşaması üçün küçələri yenidən quranlar deyiləcək. Şənbə gününə riayət eləyənlər üçün mükafat. Şənbə günündə büdrəməsəz, müqəddəs günümdə istədiyinizi eləməsəz, şənbə gününü şən gün, Rəbbin müqəddəs gününü şərəfli gün adlandırsaz, öz yolunuzla getməməklə, istədiyinizi əldə eləməməklə, boşboğazlıqla məşğul olmamaqla, o günü əziz tutsaz, Rəbblə ünsiyyətdən zövq alacaqsınız. O zaman mən sizi yer üzünün yüksək yerlərinə çıxaracağam. Atanız Yaqubun payından dadacaqsınız. Bu sözlər Rəbbin ağzından çıxıb.